Biz dəfələrlə tələbələrin üzləşdiyi problemləri müzakirə etmişik. İlkin pillə məhz iş təcrübənizin olmamasıdır. Problemlər odur ki, biz nəzəri cəhətdən öyrənirik, amma praktik cəhətdən ki, bir çox təhsil müəssisələrində praktikaya önəm verilmir. Yeni təhsil müəssisəsini bitirmiş bir tələbə üçün əgər bir qrupda 15 nəfər, 18 nəfər uşaq varsa, hərə bir fərqli xüsusiyyətlərə malikdir və tərbiyəçi heç vaxt bu kütlə qarşısında çıxış etməyib. Valideynlə, yəni tərbiyəçi əməkdaşlıq eləməlidir. Bir çox valideynlərlə bununla qarşılaşırıq ki, tərbiyəçi kömək eləməyin əvəzinə, yəni kömək eləmir, qabağını alır ki, pedaqoji cəhətdən ona, yəni ki, qarışır işlərinə, sıxıcı olur. Biz valideyni təlimatlandırdırsaq ki, hörmətli valideyn, biz burada sizə yardım edə bilərik. Burada vəziyyəti belə deyim də idarə edə bilərik. Amma eynisini siz evdə də etməlisiniz. Uşaq İnkişaf Akademiyasını yaratmaqda əsas məqsədimiz məhz həm valideynləri, eyni zamanda da yeni tədris mərkəzlərini, təhsil ocaqlarını bitirmiş tələbələrə dəstək olaraq müxtəlif mövzularda mətnlər hazırlamaq idi və bunları müzakirə etmək idi. Bu gün məhz biz tələbələrin yeni iş yerlərində, məktəbəqədər təhsil müəssisələrində üzləşdikləri problemləri müzakirə edəcəyik. Qonağım Elza xanımdır. Odlar Yurdu Universitetinin 4-cü kurs tələbəsidir. Bu mövzunu biz dəfələrlə müzakirə etmişik və tələbələrin üzləşdiyi problemləri təlimlərdə və yaxud çıxışlarda müzakirə etmişik. Lakin bu gün bunu, məhz bu problemləri bir tələbənin adından istərdim ki, müzakirə edək. Elza xanım, mən bilirəm ki, ilk öncə xoş gəlmisiniz dəvətimi qəbul etdiyiniz üçün. Elza xanım, biz dəfələrlə tələbələrin üzləşdiyi problemləri müzakirə etmişik və bilirik ki, siz bağçalara, məktəbəqədər təhsil müəssisələrinə üst tutduqda hansı problemlərlə üzləşirsiniz? İlkin pillə məhz iş təcrübənizin olmamasıdır. Hansı məktəbəqədər təhsil müəssisələrinə üst tutsaz, hər biriniz eyni problemlə qarşılaşırsınız. Elza xanım, istərdim sizin fikirlərinizi dinləyək. Siz nə düşünürsünüz? Nə üçün bu belədir? Nə edə bilərik ki, bu problemləri aradan qaldıra bilək? Əvvəla təşəkkür edirəm Aynur müəllimə bu mövzunu işıqlandırdığınız üçün. Digərlərinə də yararlı ola bilər. Dəvətə görə bir daha sizə təşəkkür edirəm. Siz sağ olun gəldiyiniz üçün. Problemləri düzdürsünüz. İlk pillə olaraq, yəni ən vacib pillədir ki, məktəbəqədər təhsildir. Çünki buradan uşağın müddəsi, bünövrəsi qoyulur və irəli pillələrə verilir. Problemlər odur ki, biz nəzəri cəhətdən öyrənirik, amma praktik cəhətdən ki, bir çox təhsil müəssisələrində praktikaya önəm verilmir. Nəzəri cəhətdən də biz işə qəbul olanda artıq bir tərbiyəçi olaraq əlbəttə ki, biz çətinlik çəkirik. Bir sıra çətinliklər deyə bilərəm ki, pedaqoji cəhətdən, məsəl üçün, resursların azlığından, imkanlarından, yəni bizə aldığımız tədris metodlarının, əyani vəsaitlərin az olmasından irəli gələ bilər. Bunu vurğulaya bilərəm ilk başda. İkinci başda bunu deyə bilərəm ki, valideynlərlə əməkdaşlığı tuta bilərəm. Çünki valideynlərlə, yəni hər uşaq fərdi yanaşma olunmalıdır. Yəni ki, hər bir uşaq hansı müasir tədris metodlarında bildiyimiz kimi Montessori və Waldorf, təlim, yeni təhsil metodları var və s. Yəni uşağa fərdi yanaşmaq lazımdır. Uşağın potensialını önə çıxartmaq lazımdır. Amma biz bağçalarda görürük ki, mühitə baxsaq 15, 20, 30 nəfərdə, amma uşaqların digər 10-10 bunları təlim metodlarını istifadə etsək, hansına uyğun olsa, onlarla məşğul olunsa daha əlverişli hesab oluna bilər. Mənim fikrimcə ikinci müddəam bunu deyə bilərəm. Üçüncü deyə bilərəm. Baxın Elza xanım, belə deyim də, ilkin pillə olaraq siz məktəbəqədər təhsil müəssisələrinə üst tutduqda, mən onu etap-etap bilirəm ki, siz hansı problemlərlə üzləşəcəksiniz. İlk öncə düz vurğuladınız, valideyn güvənini qazanmaqdır. Uşaqları ən əsas adaptasiya prosesidir. Məsələn, və dediniz ki,
praktika 4-cü kursda siz praktikalara üst tutursunuz. Amma bu yetərsiz olur. Yəni kifayət qədər deyil. Çünki mən düşünürəm ki və bəzən biz belə fikir irəli sürürük ki, məhz nəinki məktəbə qədər təhsil sahəsi üzrə, digər təhsil sahəsi üzrə də nəzəri bilikləri əldə edərək, eyni zamanda biz praktik bilikləri də əldə edə bilərik ki, çünki 4 il universitet təhsili bizə yalnız nəzəri bilikləri verir. Sadəcə 4-cü kursdan etibarən biz məktəbə qədər təhsil müəssisələrinə praktikalara yönləndiririk və bu 1 il bizim üçün çox yetərsiz olur. Biz bunu dəfələrlə qeyd etmişik, bildirmişik ki, yəni 1 il çox kifayət deyil. Çünki dövr fərqlidir, yanaşmalar fərqlidir, uşaqların baxışları fərqlidir, psixologiyalar fərqlidir və yeni təhsil müəssisəsini bitirmiş bir tələbə üçün əgər bir qrupda 15 nəfər, 18 nəfər uşaq varsa, hərə bir fərqli xüsusiyyətlərə malikdir və tərbiyəçi heç vaxt bu kütlə qarşısında çıxış etməyib, bu kütləni görməyib. Praktikada da olsa, orada mütləq bağça müəllimələri yanlarında olur və yaxud dəstək verəcək bir şəxs olur və problemlərlə üz-üzə qaldıqda ortaya bir sıra problemlər çıxır ki, hansı ki, siz onları tək başına həll edə bilmirsiniz. Hətta məktəbə qədər təhsil müəssisələrinə üst tutduqda iş təcrübəniz olmadığı üçün İlk olaraq sizə yox cavabı verilir. Düşünürəm ki, biz bu problemi aradan qaldırmaq üçün nə etməliyik? Birinci, həmin şəxslərə şans verməliyik. Düşünürəm ki, çünki ən azından bəlkə sizdə elə bir potensial var ki, heç 10 ilmi, 8 ilmi bu sayədə çalışmış bir tərbiyəçidə bu potensialı əldə edə bilmərik. Və ona görə də o potensialı araşdırmalıyıq, bir şans verməliyik. Hər bir şəxs həyatda ikinci şansı belə deyib, haqq edir. Və eyni zamanda bununla bağlı mən dəfələrlə təlimlərdə də, çıxışlarda da qeyd edirəm ki, mütləq təlimlərdə iştirak etməlisiniz. Təlimlərdən sonra praktiki biliklər əldə etməlisiniz bu yönümdə və praktiki biliklər əldə edə-edə daim məktəbə qədər təhsil müəssisələrində metodistlardan, oradakı tərbiyəçi müəllimlərdən məlumat əldə etməlisiniz və üzləşdiyiniz problemləri müzakirə etməlisiniz. Çox əfsuslar olsun ki, bugün bizə özüm şəxsən illər öncə bu problemlə üzləşmişəm. Əgər biz məktəbə qədər təhsil müəssisələrinə üst tuturuqsa, orada illərin təcrübəsi olan müəllimlər tərəfindən daim mənfi fikirlər almaq, mənfi fikirləri odaqlanırlar deyənə, siz bacarmadınız, siz busuz, yenisiniz, sizdə alınmayacaq və bu mənfi emosiyalara yüklənmək sizdə, belə deyim, işinizə odaqlanmamağınıza gətirib çıxarır və nəticədə siz həmin iş yerindən uzaqlaşmalı olursunuz. Amma biz mənfilərin içində müsbətlər varsa və o müsbətlərə odaqlansaq, müsbətlər üzərindən çalışmalarımızı başlasaq və bunda nəticə daha gözəl olar. İkinci bir məqam, məsələn, baxın, valideynlərlə ünsiyyət və valideynlərdə özgüvən hissini yaratmağı. Uşaqları bağçaya adaptə etmək bir problem. İkinci bir problem valideynlərdə özgüvən hissini yaratmaq. Yəni valideynlərə o güvənliliyi verməkdir. Baxın, ilk öncə mən sizdə məsələn uşaqdır, ağlayır, adaptasiya prosesindədir. Bu zaman siz hansı metodlardan istifadə edərsiniz ki, o uşaqları adaptə edəsiniz? Birinci burada qeyd etmək istərdim ki, valideynlə yəni tərbiyəçi əməkdaşlıq eləməlidir. Bir çox valideynlərlə bununla qarşılaşırıq ki, tərbiyəçi kömək eləməyin əvəzinə, yəni kömək eləmir, qabağını alır ki, pedaqoji cəhətdən ona yəni ki, qarışır işlərinə, sıxıcı olur. Bu zaman biz nə etməliyik Elza xanım? Bu zaman biz dediklərimizin doğru olduğunu və etdiklərimizin zamanla həqiqətən də doğru olduğunu valideyn göz qarşısında görərsə, bu problemi aradan qaldırmış olur. Əlbəttə ki, ilk öncə bir məqama toxunmaq istəyirəm. Hər bir ana övladını məktəbə qədər təhsil müəssisəsinə göndərəndə sözsüz ki, o güvən bağları yüksək bir səviyyədə olmur, yəni güvənlilik olmur. Bu da normaldır, çünki onlar kiçik övladlarını sizlərə həvalə edirlər və bu zaman sizin müsbət emosiya ötürməniz və sizin o uşaqlara da düzgün şəkildə davranmanız və uşaqların situasiyadan asılı olaraq məlumatların düzgün və dolğun valideynə çatdırmanız zamanla güvən hissini yaradacaq. Güvən hissini yaradandan sonra, artıq valideyn sizə güvənəndən sonra və valideyn güvənməlidir ki, uşaqlarda adaptasiya prosesi bitsin. Biz bundan öncəki dərs çəkilişlərdə məsələn müzakirə etmişdik, uşaqların bağçaya adaptasiyası valideynləri ən çox narahat edən məqamlardır. Bu zaman biz valideynlərlə siz düz vurğuladınız, əməkdaşlıq etmiş olsaq,
valideynlərlə birgə bu yola addımlamış olsaq və onlarla empatiya qurub, onların narahatçılığını düzgün anlasaq, yargılamasaq, bu nə çətin valideyndir. Bu valideyn daim məni narahat edir. Bu tipdə yanaşmasaq, əlbəttə ki, nəticəsi olacaq. Digər faktları sizdən istərdim eşidim. Digər isə deyim ki, belə qeyd edə bilərəm Aynur müəllimə. Yəni ki, əməkdaşlıq yoxdur. Məsəl üçün ki, tərbiyəçiyə öhdəliyi verir valideyn, məsəl üçün tərbiyə işinə görə də. Ancaq bağçada istəyir ki, amma evdə görünən tərbiyə başqa cürdür, üst-üstə düşməyəndə çətinlik yaranır uşaqda. Biz bu zaman təlimatlandırmalıyıq ki, baxın, hər bir situasiyada əgər biz valideyni təlimatlandırırsaq ki, hörmətli valideyn, biz burada sizə yardım edə bilərik. Burada vəziyyəti, belə deyim də, idarə edə bilərik. Amma eynisini siz evdə də etməlisiniz. Əgər biz burada uşağın düzgün, sağlam şəraitdə, normalara uyğun olaraq gün ərzini, gün rejimini təmin ediriksə, eyni qaydada siz də təmin etməlisiniz. Əgər etməmiş olsalar, onda nəticələr biraz faiz etibarilə aşağı düşür. Məsələn, əgər bir valideyn eyni qaydanı, bağçada gün rejimini evdə də davam edərsə, əlbəttə ki, nəticə daha tez əldə olunar. Amma bağçada gün rejiminə əməl olunsa, evdə bunun əksi olarsa, nəticə etibarilə, zaman etibarilə uzana bilər bu dövr və bunu valideynə anlatmağa çalışırıq. Baxın, könüllülük proqramlarında iştirak edə bilərsiniz ki, yəni nə qədər də desəz ki, məsələn, nəzəri bilikləri bilirsiniz, inkişaf sahələridir, məşğələnin gedişatıdır, psixoloji baxımdan, çünki siz uşaq psixologiyası keçmisiniz və uşaqların yaş psixologiyalarını gözəl mənimsəmisiniz, çünki yetərli təhsil ötürülür tələbələrə. Lakin bunu praktikada həyata keçirmək üçün mütləq siz işləməlisiniz. Məktəbəqədər təhsil müəssisələrində və məktəbəqədər təhsil müəssisələrində üzləşdiyiniz problemlara ilk öncə analiz etməlisiniz. Analiz etməsəz, məsələn, mən bəzən bütün tərbiyəçilərə və təlim dediyim tələbələrə bunu məsləhət görürəm ki, mütləq hər bir uşağın inkişaf yolunu izləyin. Hər bir uşaq bir dünyadır. Siz o dünyanı kəşf etmiş olursunuz və nəticədə digər növbəti gələn uşağı artıq bağçaya adaptasiya edəndə sizə daha rahat olacaq. Əgər biz işimizə peşəkar yanaşmasaq və hər bir uşağın yolunu izləməsək və hər bir uşaq bizim üçün önəmli olmasa, onda biz heç bir nəticə əldə etmiş olmayacağıq. İllərlə işləməyimizə baxmayaraq, qeyri-peşəkar davranışlarımızla, belə deyim də, uşaqların psixoloji inkişafına mənfi təsir göstərmiş olacaq. Burada əsas fikir, əsas yön, əsas yanaşma, əsas faktor uşaqdır. Və biz dəfələrlə bunu qeyd edirik təlimlərdə, çıxışlarda ki, 3 yaşına qədər uşaqlarda sosial-emosional bağlılıqdır, qorxu hissidir, güvən hissidir. Bunlar 3 yaşına qədər formalaşır. Əgər biz bu hissləri düzgün yönləndirmiriksə, sonra kökü davranış pozuntusuna gətirib çıxara bilirik. Biz hər dəfə tələbələrə bunu məsləhət görürük ki, əgər siz bu peşəni sevmirsinizsə, bu peşəni sevərək seçməmişsinizsə, çalışmayın bu sahədə. Çünki siz gələcəyin şəxsiyyətini yetişdirmiş olursunuz. Və hər dəfə təlimlərdə, çıxışlarda biz qeyd edirik ki, 3 yaşına qədər sosial-emosional bağlılıq, duyğu hissidir, qorxudur, özgüvən hissidir. Bunların əsası 3 yaşına qədərki dövrdə qoyulur. Və ona görə çox önəmlidir ki, bu dövrdə peşəkar yanaşma. Mən arzulayıram ki, siz gələcəyin peşəkar tərbiyəçilərindən olasınız və bu üzərindən daim çalışmalar aparırıq ki, bax, ona görə mən sizi bura dəvət etdim ki, tələbələr adından istərdim dinləyim ki, bugün üzləşdiyiniz problemlər hansıdır? Ən çətin məqam valideyndə o güvən hissinin yaranması. Valideyn və ikinci bir tərəf tədris sahəsindən danışmaq istəyirdim. Tədrisdə hansı qaranlıq məqamları var sizə ki, məsələn, çətinlik çəkərsiz o sahədə, onu dinləmək istərdim. Vəsaitlərin azlığı, əyani metodların olmaması, resursların olmaması daha çox belə qeyd etmək istərdim ki, məncə azdır. Bir də ki, tədris cəhətdən deyə bilərəm ki, belə təlimlərin az olması, təlim imkanların zəifliyi, yəni belə seminarlar, təlimlər tutulsa, məsələn, tutaq ki, potokda 70 nəfərdir, düzdür, indi hamı
belə bir təlimlər tapıb, necə deyim, pulsuzuna qoşula bilmir, amma siz hər cəhətdən tələbələrə dəstək olursunuz. Bunu vurğulamaq istəyirəm ki, çox sağ olun. Siz sağ olun. Həqiqətən mən problemim olanda ki, mən minnətdarlığımı bildirmək istəyirəm ki, yəni nə vaxt çətinlik olanda biz bilirik ki, müəllimələrimizdən soruşuruq, amma bəziləri çox şeyi tanımır, passivdirlər, yəni araşdırmır. Amma belə məsəl üçün universitetlərdə olsun, tədris prosesində onlar seminarlar olsun ki, təlimlər olsun ki, yuxarıda aksiyaları yığıb danışsınlar, gündə bir mövzu götürsünlər. Bu yaxşı olacaq. İrəliləmə gedəcək hər hansısa qaranlıq məqamı. Bayaq da qeyd etdiniz ki, yəni ki, könüllü proqram, indi qulaq asan deyəcək ki, könüllü proqramlar var da, niyə qoşulmursunuz, sertifikatını da alarsınız. Amma bu universitetdən olsa əla olar. Çünki könüllü proqramlara gedirsiniz, tutaq ki, 3 ay olur, 1 ay olur. Amma biz tələbəyik, yəni ola bilər günorta smeni, səhər smeni, biz dərslərimizi buraxıb kimsə gedib könüllü işləyə bilməz. Yaxud axşam gəlib dərsini zəiflətə bilməz ki, Əlbəttə. mən iki tərəfli işləyim ki, həm dərsimə cavabdehliyi olum, həm də tələbə olaraq gedim ki, hardasa könüllü işləyim. Bu universitetin özündə olsa, bir vaxt məhdudiyyət qoysalar ki, dərslərin arasında, yəni ki, praktik cəhətə, yəni nəzəri cəhətlə praktik cəhətdə ikisi eyni yerdə olsa, əla, yəni keyfiyyətlər ola bilər. Yəni nəticəni gözəl, daha yaxşı əldə etmiş olarsınız. Nəzəri cəhətdən bilməsək də, biz praktikanı bilsək də, onda da nəticə əldə etmiş olmuruq. Yəni burada mühüm məqamlardan biri ondan ibarətdir ki, biz eyni zamanda nəzəri və praktikanı vəhdət halında birlikdə edəriksə nəticəni əldə etmiş olarıq. Çox sağ olun Elza xanım, gəldiyiniz üçün minnətdaram sizə. Bir tələbədən bunları eşitmək çox önəmlidir. Çünki biz daim təlimlərdə və yaxud çıxışlarda qeyd edirik ki, tərbiyəçilər, təzə tərbiyəçilər, yəni praktik cəhətdən təcrübəsi olmayan tələbələr çox əziyyət çəkirlər iş tapmaqda. Mən sizə arzulayıram ki, ümid edirəm ki, həqiqətən də o peşəkar mərkəzi, peşəkar şəxslərlə bir yerdə əməkdaşlıq edib, illər sonra savadlı, uşaqları həqiqətən də sevən, peşəsini sevən, cəmiyyətə yararlı şəxsiyyət yetişdirə bilən tərbiyəçi olarsınız. İşinizdə uğurlar arzulayıram sizə. Çox sağ olun. Mən də sizə minnətdarlığımı bildirirəm ki, belə bir mövzunu işıqlandırdığınız üçün. Siz sağ olun.